Dostlar, indi isə biz baxacağıq hamı, hər bir kəs, hər bir şəxs söhbətlərinə, yəni bir də hər bir vətəndaş. Yəni bu sözlərlə imtahanda çox bizi belə deyək, çaşdırırlar. İndi isə mən sizə deyəcəyim məqamları qeyd edin və imtahanda daha yaxşı bunların fərqini aydınlaşdırmış olacaqsınız. İlk olaraq hamı sözündən başlayıram. Niyə hamı? Ona görə ki, hamı sözü Konstitusiyada bir dəfə qarşımıza çıxır bərabərlik hüququnda və bu bərabərlik hüququnda da nə qeyd edir? Deyir ki, hamı məhkəmə və qanun qarşısında, elə belə də qoyuram, deyir ki, bərabərdir. Bircə dəfə hamı sözü buradadır. Yəni ümumilikdə var ya, hamılıqla qəbul edilmiş beynəlxalq prinsiplər falan. Söhbət ondan getmir. Ümumiyyətlə tək hamı sözü bir dəfə istifadə olunub ki, hamı qanun və məhkəmə qarşısında bərabərdir. İkinci məsələ. Gəlin baxaq burada hər bir şəxs söhbətinə. Baxın uşaqlar, qeyd kimi deyirəm, bunu dəftərinizdə mütləq qeyd aparın. Hər bir şəxs sözü ilk dəfə bizim qarşımıza çıxır yaşamaq hüququnda. Bildiyiniz kimi orada bax suallarda belə yazır. Hər kəsin yaşamaq hüququ var. Xeyr, hər bir şəxsin yaşamaq hüququ var. Əlbəttə ki, istisnalarımız vardır. Bir də ən çox harda bu söz qabağımıza çıxır? Məhkəmə sözünü gördünüzsə, cinayət sözü, təqsirsizlik prezumpsiyası, yəni bu maddələrin, bu sözlərin keçdiyi maddələrdə hər bir şəxs sözü istifadə olunur. Məsələn, deyir ki, dövlət orqanlarının tutduğu, belə deyək, hər bir şəxsin müdafiəçinin köməyindən istifadə etmək hüququ var. İndi uzun-uzadı maddə haqqında danışmıram. Və yaxud da ki, təqsirsizlik prezumpsiyasında da hər bir şəxs sözü bizim qarşımıza çıxır. Bir də bunlardan başqa nələrdə bizim qarşımıza çıxır? Hər bir şəxs sözü vəzifələrimizdən bizim qarşımıza çıxır ki, 2 dənə məsələ var. Ətraf mühitin qorunması, baxın buradan yazıram. Ətraf mühitin qorunması və bir də tarixi və mədəniyyət abidələrinin qorunması, tarix və mədəniyyət abidələrinin, buradan da yazıram bu hissədən, qorunması. Bax, bunlar da hər bir şəxsin vəzifəsi olur. Bu da hər bir şəxs aid misal. Bir də var burada hər bir vətəndaş deyək. Vətəndaş yazıram belə. Bəs vətəndaşda nə var? Məsələn, dövlət rəmzlərinə hörmət hər bir vətəndaşın borcudur. Burada götürüb hər bir şəxs yazmayın. Dövlət rəmzləri. Daha sonra hər bir vətəndaşın belə deyək, hüququ da var ki, seçki hüququdur. Cəmiyyətin və dövlətin siyasi həyatında iştirak etmək hüququ isə bu isə vətəndaşlara məxsus olan hüquqlardır. Baxın, seçki hüququ, cəmiyyətin və dövlətin siyasi həyatında iştirak etmək hüququ və s. Bir də əlbəttə ki, təhsil hüququnda, maddə 42-də təhsil hüququnda deyir ki, hər bir vətəndaşın təhsil almaq hüququ var. Hər bir şəxs yox, hamı yox, vətəndaşın. Digər hallarda isə dördüncü, bu hallardan başqa isə digər yerlərdə hər kəs sözü qarşımıza çıxır. Məsələn, buradan qeyd edin ki, hər kəs deyəndə bizim 5 azadlığımız vardır, düzdürmü? Bax, bu azadlığın hər birində yazılır ki, hər kəsin, məsələn, yaradıcılıq azadlığı var, sərbəst toplaşmaq azadlığı var, vicdan azadlığı var. Bu məsələlərdə isə hər kəs kimi biz bunu yadımızda saxlayacağıq.